demək olar ki, artıq çempionluqdan bir xeyli alınmış oldu. Ona görə komanda tam yaxşı hazırlaşmışdı. Və mənə elə gəlir ki, tək meydançada yox, psixoloji olaraq çoxlar yaxşı hazırlaşmışdı. Başqa olaraq. Gözləyirdim ki, gələr. Bacım, psixoloji hazırlıqdan söz düşmüşsən. Yəni, cənab nazirimiz var. Futbolçuların bundan xəbərləri yoxdur. Futbolçuların bundan xəbər yoxdur. Belə kədər futbolçular demirsin ki, elə xəbərləri futbolçular əks təsir edir. Məsələn, cənab nazir nə dedi? Oyunla bağlı bir fikirlərini bildirdi meynəsi, inad və yaxud da kim? Təbrik edir. Sumqayıtla oyununun sözün asığı, oyun tutumumuzu mən də bəyənmədim. Amma o oyunda artıq belə deyək də, qələbə o qədər lazım idi ki. Yəni, futbolçular artıq məşqinlə danışmışam, artıq özləri o qərarı qəbul edirdi ki, oturmaq lazımdır müdafiə. Amma bugünkü oyun yəqin ki, mən belə başa düşürüm taktikasıdır idi və normaldir. Birinci hissədə kifayət qədər qarşılıqlı oyun getdi, ikinci saat olurduq hesabı qorumaq üçün. Yəqin mən belə düşünürəm, yəni məşqimiz daha dəqiqləyəcək. Əlbəttə, müsbət təsir göstərəcək oxuma ki, yenə deyirəm, biz əksər hallarımızı ki, sənə doğru ildə Qarabağla yox, çox təəssüf ki, daha zəif komandalarla getmişdik. Bunun üzərində bu bayraq futbolçularla məşqlərin çox söhbətimiz olur. İnanıram ki, yəni bu oyundan sonra növbəti rəqibə tam köklənib, ona uyğun da futbol oynayacaq. Yəni, öz futbolumuz önəmdir.